Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Aprelin 18-də Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən BİQ AZA verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Axşam bəzi yerlərdə zəif duman, mülayim cənub küləyi əsəcək, havanın temperaturu Abşeronda gecə 8-10 dərəcə isti, gündüz 15-19 dərəcə isti olacaq. Bakıda gecə 8-10 dərəcə isti, gündüz 16-18 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 5-10 dərəcə isti, gündüz 21-26 dərəcə isti, dağlarda gecə 1 dərəcə, şaxtadan 4 dərəcədək isti, gündüz 7-12 dərəcə isti olacaq.